Salam kanalımın dəyərli izləyiciləri, sizi yeni yasamalda möhtəşəm təmirli, satışa çıxmış 3 otaqlı, gözəl bir mənzilimdə tanış edəcəm. Ekrana yaxın əyləşin və videomuzu sona dək izləməyi unutmayın. Super təmir olunmuş, öz üçün təmir olunmuş, xüsusi dizayn ilə təmir olunmuş gözəl bir mənzildir. Bura mənzilimizin qonaq otağıdır. Dəyərli izləyicilər, videomuzu bəyənməyi və kanala abunə olmağı unutmayın. Mənzil haqqında video ərzində geniş məlumat verəcəm sizə. Deməli, dəyərli izləyicilərimiz, mənzilimiz qanunlu 3 otaqdan ibarətdir. Düz yeni yasamalı mərkəzində bizim marketlə üzbəyüz bazar storun arxasında yerləşir. Bravo marketlə, yeni açılmış düz Bravo marketlə üzbəyüzdür. 18 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Qanunlu 3 otaqlı 132 kvadrat metr sahəyə malik bir mənzildir. İndi siz mənzilimizin otaqları ilə tanış edim. Bura mənzilimizin gördüyünüz kimi hol hissəsidir. Mənzili ev sahibi yüksək keyfiyyətlə təmir edib, öz üçün, yəni baxdıq zaman görəcəksiniz ki, mənzil sahibi öz üçün təmir olunmuş bir mənzildir. Yəni satmaq məqsədi ilə təmir olunmuş bir mənzil deyil. Mənzilimizin burada gördüyünüz kimi kamera sistemi var. Bütün işıq xətləri hamısı ayrıca çəkilib. Mən otaqların proyekti ilə sizi tanış edim. Deməli, mənzilin proyekti ilə tanış edim. Bura dəyərli izləyicilərimiz 2 yataq otağı, solda mətbəximiz və sağda mənzilimizin zalı yerləşir. Həmçinin burada mənzilimizin sanuzelidir. Mənzildə sanuzel bir dənədir. Ev sahibi holu genişləndirir və sanuzeli bir dənə edib, bir yerdədir. İndi sizi mənzilin otaqları ilə ətrafda tanış edim. Gördüyünüz kimi necə gözəl təmir olunub, dizayn olunmuş bir mənzildir. Bu hol hissədə gördüyünüz mənzildə ümumiyyətlə xatırladım. Bu gördüyünüz hol hissə hamısı bütün kafel, granit, mərmər gördüyünüz hissələr hamısı isti poldur. Burada mənzilimizin sağda zalı yerləşir. Bir daha sizi zalla tanış edirəm. 30 kvadrata yaxın mənzilin geniş zalı var. Gizli işıqlar quraşdırılır, spotlar quraşdırılır. Gördüyünüz kimi xüsusi dizayn verilmiş bir mənzildir. Bütün əşyalar, aboylar hamısı bir-birini tamamlayır. İndi digər mənzilimizin otaqları ilə tanış ola. Burada mənzilimizin sanuzeli yerləşir. Home tuvalet aksesuarları var. Duş kabin yığılıb və döşəməsi isti poldur. İndi isə daxil olaq mənzilimizin yataq otaqlarına. Geniş ölçüyə malik mənzilimizin yataq otaqları var. 30 kvadrata yaxın mənzilimizin bir böyük yataq otağıdır. Gördüyünüz kimi işıqlarına baxın. Yəni necə dizayn olunub, dizayn verilib. Aboylar hamısı bahalı zambayitdən aboylar yığılıb. Döşəməsi laminatdır. Ancaq bahalı laminatdır. Yəni parketin qiymət nədir? Mən işığımı belə göstərdim sizə. Gizli işıqlarını. Gembol evdir. 3 otaqlı 132 kvadrat metr sahəyə malikdir. 18 mərtəbəli binanın qazlı kupsalı tam yaşayışlı binanın 8-ci mərtəbəsində yerləşir. Mənzilin kupsası yoxdur. Bu blokun kupsası hələ buraxılmıyor. Bina kupsalı binadır. Digər blokların kupsası var. Bu blok təzə təhvil verildiyi üçün bu blokun hələ ki kupsasını buraxmayıblar. 3000 manat aformut pulu var. Onu da ev sahibi qarşılayacaq. Mənzilin başlanğıc qiyməti, dəyərli izləyicilər, 175 min manatdır. Real alıcıya qiymətdə endirim nəzərdə tutur. İnşallah reallıq olsa ev sahibi ilə qiymət barəsində danışarsınız. Burada mənzilimizin digər 25-30 kvadrat arası geniş bir zalı yerləşir. Gördüyünüz kimi necə ürək açan bir mənzildir. Xüsusi dizayn olunmuş bir mənzilimizdir. Gözəl aboylardan istifadə olunub. Mənzil əşyası satılır, dəyərli izləyicilər. Yəni, əşyalar qiymətə daxildir. Amma, belə deyim də, yəni, əşyalı da satıla bilər, qiyməti fərqli olacaq. Onu artıq ev sahibi ilə danışıb, razılığa gəlmək lazımdır. Bir daha ümumi olaraq xatırladım. Deməli, mənzilimiz 3 otaqdan qalın 3 otaqlı mənzildir. 132 kvadrat metr sahəyə malikdir. 18 mərtəbəli binanın 8-ci mərtəbəsidir.
Yəni tez-tez məlumatları xatırladıram sizə, çünki bəzi müştərilərimiz videonu ötürə-ötürə baxırlar və arada məlumatı itirirlər. Belə, indi isə mənzilimizin sizə möhtəşəm bir mətbəxi ilə tanış edəcəm. Bir daha otaqların ölçüləri ilə tanış olun. İndi daxil olaq mənzilimizin mətbəxinə. Üzürü sayın, biraz videonu dayandırmalı oldum. Evdə ailə yaşayır. Gördüyünüz ki, mənzilimizin gözəl, möhtəşəm bir mətbəxi var. 10 metrə yaxın gözəl bir mətbəx mebeli yığılıb, akrildən yığılıb. Bu isə hamısı tökmə mərmərdir. Burada da həmçinin dəyərli izləyicilərimiz, döşəmə hamısı istipoldur. Sizin mənzilin ümumiyyətlə 2 balkonu var. Skvazno yer çəkən mənzildir. Gün çıxana tərəf 3 otaq şəhərə tərəf baxır. Bir otaq isə mənzilin həyətə baxır. Mənzilin balkonu ilə görüm sizi tanış edə bilirəmmi? Bir saniyə dəyərli izləyicilər. Burada mənzilimizin balkonu yerləşir. Üzrü sayın, ışığı yanmır. İstir istəyən mənzildə kombidir. Qaz sayğacı quraşdırılıb. Bura inşaatçılar metrosudur. Gecə olsa da, yəni mən sizə göstərim. Bura qarşı görürsünüz inşaatçılar metrosu. Bura 38 saylı məktəbdir. Biraz gecə olduğu üçün üzrü sayın, çəkiliş aparırıq. Yəni tam yaxşı görünmədim. Belə dəyərli izləyicilərimiz, videolarımızı bəyənməyi və kanala abunə olmağı unutmayın. Bir daha ümumi olaraq sizə mənzil haqqında məlumat verim. Mənzil Yeni Yasamalın düz mərkəzində bizim marketlə, Bravo marketlə üzbəyüz bazar storun düz arxasında yerləşir. İnşaatçılar metrosunun 650 metr məsafədir. 7-8 dəqiqəlik piyada məsafədir. Avtobus da 200 dəqiqəlik məsafədə yerləşir. Şəhərin istənilən zonasına, yerinə buradan avtobuslar gedir. İnfrastruktur cəhətdən çox gözəl bir yerdə yerləşir. Sahəsi 132 kvadrat metrdir, 18 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Bir daha xatırladıram, mənzilin hal-hazırda kupçası yoxdur, qaz, işıq, su daimidir. İnşallah yaxın zamanlarda mənzilin kupçası veriləcək. Bina kupçalıdır, yəni bina ümumi olaraq registrasiyadan keçib. Sadəcə bu blok təzə təhvil verildiyi üçün hələ ki kupçası buraxılmayıb. Belə, ətraflı suallarla bağlı aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirəm. Diqqətinizə görə minnətdaram. Növbəti videolarımızda görüşənədək.